Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda tam mərkəzdə Fresco Marketin yaxınlığında 92 kvadrat metr sahəsi olan gözəl 3 otaqlı mənzilimiz çıxıb satışa. Mənzil 16 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bura mənzilimizin koridor hissəsidir. Çox gözəl təmir olunub. Bura mənzilimizin birinci yataq otağıdır. Yataq otaqları geniş və işıqlıdır. Mərtəbəsi də yaxşı mərtəbədir. Sənədi qrupçadır. Qazı, suyu, işığı daimidir. Bir sözlə, yəni ipotekaya yararlı mənzildir. Kimə dövlət ipoteka ayırırsa, gəlib bu mənzili ala bilər. Yəni, onun sahəsi 92 kvadratdır, qeyd etdiyim kimi. Giriş qapısıdır, koridor hissəsidir. Burada isə yerləşir sanitar qovşağı. Hamam və sanitar qovşağı ayrı-ayrılıqda yerləşir. Burada hamamıdır. Və keçək qonaq otağımıza. Burada isə yerləşir mənzilimizin. Belə bir geniş qonaq otağı, çox gözəl qonaq otağı var. Geniş bir mənzildir, skvaznoy mənzildir, yer çəkən mənzildir. Bu da isə yerləşir mənzilimizin mətbəxi. 92 kvadrat, 2 otağın 3 otağa düzəlmə mənzildir. İpotekaya yararlıdır, dövlət ipotekasına. Balkonudur, qazın sayğazında görürsünüz. Və keçək digər yataq otağımıza. Mənzilimizin qiyməti 90.000 manatdır. Kupçası əldədir. Qeyd etdiyim kimi, qaz su işıq daimidir. 24 saat lift işləyir. Mühafizə sistemi var, kamera sistemi ilə təsis olunub bina. Burada isə yerləşir digər yataq otağı. Yataq otaqlarda gördüyünüz kimi genişdir. Qiymət qeyd etdiyim kimi 90.000 manatdır. Mərtəbəsi 2-ci mərtəbədir. Əlavə mənzillə bağlı nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zənfin və ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın.